Adamın ağlını başından alır. Bizim Cəbiş müəllim filmi o qədər populyardır ki, yəqin ki, bu kadrları ilk dəfə görəndə barmağını dişləyib, filmdə belə bir səhnə vardı mı, deyə öz-özünə sual eləyib yaddaşını qurcalayanlar olmayıb. Sən mənim canım, qoy mən də bilim də. Bu görüntüləri bir neçə gün öncə kino həvəskarı Füzuli Zülfüqarov paylaşıb. O, Azadlıq Radiosuna deyir ki, burada qeyri-adi bir hal yoxdur. Rejissor sonradan hər hansı kadrları filmə salmaya bilər. Demək olar ki, bütün filmlərdə elə səhnələr olur. Rejissor baxır, görür ki, bu səhnə uyğun deyil və yaxud da artıq görür onu, o səhnəni də çıxarır. O, əskər deyildi yeni bədii filmindən bir səhnəni görürsünüz. Sosial şəbəkələrdə bu səhnəni arvadının Cəbiş müəllimə xəyanəti adı ilə paylaşanlar da olub. Yerli media hətta yazır ki, film başqa cür bitəcəymiş. Bu hadisədən xəbər tutan Cəbiş müəllim könüllü müharibəyə gedəcəymiş. Orada da həlak olacaqmış. Həmin filmdə Cəbiş müəllimin arvadı rolunu ifa edən aktrisa Şəfiqə Məmmədova Qafqaz İnfoya müsahibəsində bütün bu deyilənləri təksib eləyib. Filmdə elə səhnələr nəzərdə tutulmayıb, ssenari məndə arxivimdədir. Yaradıcılıqda hər şey ola bilər. Yaradıcılıq prosesində nə yaranırsa, filmdə əksini tapır. İnsanlar bu səviyyədədir ki, 69-cu ilin filmini qurdalayır. Həmin görüntülər filmə salınmayıb. Burada nə var ki? Yaradıcı insanlar elə görməyib deyə filmə salmayıblar. Bu nə səviyyəsizlikdir? Qızı mənə verirsən, ya yox. Bəs Azərbaycan filmlərində daha hansı səhnələr sonradan çıxarılıb? Bu yaxınlarda başqa bir filmdən, Dəli Kürdən çıxarılan bir səhnə də müzakirə mövzusuna çevrilmişdi. İlkin variantında Dəli Kür filminin sonunda Cahandar ağanı kazaklar öldürməliymiş. Lakin sonradan Moskvanın təkidi ilə filmin finalının dəyişdirildiyi bildirilir. Kinoşünas Aydın Dadaşov deyir ki, Azərbaycan filmləri içərisində yeganə çıxarılan səhnə elə Dəli Kürün final səhnəsi olub. Onun fikrincə, digər bütün hallarda hansısa səhnəni istifadə eləmək və ya etməmək haqda qərar filmin rejissoruna aid olub. Mən kinostudiyada redaktor işləmişdim. Onlar neyini idi? Hazır ssenarini vərəq-vərəq aparırdılar, senzurada ona peçat vururdu və ondan sonra bu film istisalata başlayırdı. Heç bir rejissor o ssenaridən çıxa bilməz. Rejissor müəyyən dublar var ki, onu istifadə eləməyib çıxardı, amma kino jurnallara gedib indi belə bir rezonans yaradır. Başqa bir kinoşünas Aygün Aslanlı düşünür ki, filmdə əslində bu kadrlara ilham olunub. Lakin o hesab eləmir ki, bu kadrı verməməklə bizim Cəbiş müəllim filmi nəsə itirir. O səhnə o filmdə artıq olardı. Qəhrəmanı ki, o personajı ki, Həsən Seyidbəyli göstərib, o personaj məhz elə eləməli idi. Arvadının sifarişi ilə satmaq üçün sabun pişirməli idi, amma sonra vicdanı yol verməməli idi və aparıb onu əskərlərə pulsuz paylamalı idi. Yəni, sosial şəbəkələrdə yayılan səhnənin filmdən çıxmağını düşünmürəm ki, film nəyisə itirib. Sən xəbərin yoxdur ki, cəmaat evdə nə ilə məşğuldur? Yoxan Fağrı ol. Bizim Cəbiş müəllim filmi 1969-cu ildə çəkilib. Hərbi kinopovestdəki hadisələr 2-ci Dünya müharibəsi illərində Bakıda cərəyan eləyir. Filmin qəhrəmanı Cəbiş müəllim müharibəyə gedə bilməsə də orduya yardım üçün əlindən gələni eləyir. Salam Cəbiş müəllim. Salam. Salam. Salam müəllim. Salam.